Elhamdülillahi vahde ve salatu ve selamu ala mellâ nebiye ba'da emâ ba'd. Kardeşler o vaxt soruşdular ki, eşariler kimlerdir? Tabii ki, eşariliği biz dedik ki, mütezillerden sonra yaranmış bir firqedir. Bir hərəkatdır, ahlani hərəkatlarından biri. Lakin mütezillerden fərqlənir müəyyən məsələlərdə. İndi isə mütezillər barədə istəyirəm qısa məlumat verir. Mütezillər kimlerdir? Mütezillər, onlar da bir ahlani firqələrindən biridir. Eşarilerden tabii ki qabaq olub. Vasıl İbni Ata adında biri, Zalart əhli, o bu firqəyə sahibdir və Həsənül Basri rahimahullahın onun tələbəsi idi Vasıl İbni Ata. Sonra bir məclisdə böyük günah sahibləri barədə aralarında ixtilaf düşür. Böyük günah sahibləri barədə sual verirlər, Vasıl İbni Ata dərhal cavab verir ki, o nə müsəlmandır, nə də kafir. Həsənül Basri rahimahullah inkar edir, razılaşmır, çünki böyük günah sahibləri, Əhl-i Sünnə və Cəmaət əqidəsinə görə, sələflərin əqidəsinə görə, böyük günah sahibi kafir deyil. Kafir deyil və Allahın istəyi altındadır qiyamət günü. Bu dünyada kafir deyil və axirət hökmündə isə Allahın istəyi altındadır. Deyiz Allah-u Teala buyurur ki, onu ancaq şərik qoşanı ona bağışlamayacaq. Ondan savayı o istədiyi altındadır. Onun istəyinə bağlıdır. Bu Vasıl İbni Ata bu cür Həsənül Basr məclisini tərk edir. Elə onunla bağlı o səbəblə onlara deyirlər mühtəzillər. Bu səbəblərdən biridir. Bu adı ne için verilib? Mühtəzillər. Vasıl İbni Ata gəlir və əsas qaydalar qurur. Bunlar da aqləni firqələrindəndir. Yəni ağla üstün sayanlar, ağılla, hətta ağla Quran, sünnədən dəlil düz gəlməsə ağlı üstün sayanlar, yəni Quran, sünnəyə tam tabiçilik onlarda yoxdur. Və özlərindən də əsas da 5 dənə əsas ediblər, 5 əsas, onlarda 5, mütəzillərdə əsas 5 əsas var, onlardan biri tohid. Tohid onlar qəst edirlər ki, bütün Allah subhanətə alan sifətlərin, onlar inkar edirlər, qəbul eləmirlər Allah talan sifətləri, isimlərin qəbul eləsələr də. Sonra bu birinci onlarda əsasdır. İkinci əsas onlarda budur ki, Allah Taala məcburdur, vacibdir Allah Taalaya ki, xeyrə yönəltsin öz qulların. Harada xeyr varsa ona yönəltsin. Və bu da onların əsas məqsədlərindən, yəni onlar qədərdə məcbur cəbərlidirlər. Həmçinin üçüncü əsaslardan da biri, onlar deyirlər ki, böyük günah sahibləri iki mənzil arasındadır. Yəni bu dünyada nə kafirdir, nə də müsəlman. Lakin ahirətdə isə kafirdir. Yəni onlar xavariclərdən birləşiblər ahirət hökmündə. Amma dünya hökmündə xavariclərdən yəni fərqlidirlər. Həmçinin onlar dördüncü əsaslarından, onlar deyirlər ki, əsas tuturlar ki, Allah-u Teala böyük günah sahiblərinin bağışlamacaq, yəni böyük günah sahibləri əbədi, yəni cəhənnəmdədir, tövbə eləməsələr və 5-ci əsas da onlar əsas etimad edirlər, əmr-i bil məruf və nəhyənil münkar, yəni insanları yaxşılığa çağırıb pisliyə çəkindirmək, pisliklərdən çəkindirmək, onu da onların qəstləri hakimə qarşı çıxmaqdır. Yəni onlar da bu məsələdə, yəni onların əsasındandır, əqidələrinin. Onlar da bu məsələdə xavariclərinin müttəfiqdirlər. Lakin sual verə bilərlər ki, indi mühtəzillər var? Bəli, indi mühtəzillər var. Ayrıca firqə kimi yox, lakin bir firqədir. Lakin etiqadı cəhətdən onlar mühtəzillidir, o da şiə məhzəbində olanlar. Yəni şiə məhzəbində olanlar fiqdə Cəfəri Sadıqə hərdən istinad etdikləri nisbət eləsələr də özləri, lakin əqidədə onlar mühtəzil əqidəsidir, əqləni firqəsidir. Bu qısa əqləni, yəni mühtəzillər barədə Allah subhanətələ bizə işin faydalarından etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.